Selamlar herkese. Biraz sanki böyle koysam. Herkese selamlar. Selamlar. Mikrofon herkese selamlıyorum. Biraz gözlük, katılım artsın ve derhal başlayalım. Çok sağ olun, yaxşı, siz necəsiniz? Deməli, vaxt itirmədən artıq başlayaq. Bugün yanımda dəyərli dostum Minarə Səbzəliyeva var və Minarə ilə birlikdə biz səyahətlər mövzusundan danışmaq istəyirik ki, sizlərlə birlikdə səyahətlərimiz nədir, bizə necə təsir edir, necə səyahətlərimizi formalaşdırmaq olar, bunları öyrənək. Minarə, hər kəsi salamlayıram. Bugün zənnimcə çox aktual mövzulardan olan səyahətlər mövzusu hansı ki, bəzi psixoloqların istər məqalələrində, istər nitqlərdə, istər psixoloji kitablar olsun, başqa şəxsi inkişafın üçün nəzərdə tutulmuş kitablarda olsun. Yetəri qədər aktual mövzulardan biridir sərhədlər. Daim danışılan bir mövzudur. Və sərhədlər zənnimcə, yəni təkcə sadəcə olaraq bir mövzu olaraq deyil də, fərdin istər sosial həyatından tutmuş, şəxsi münasibətlərinə qədər, akademik fəaliyyətindən tutmuş, başqa həyatı vacib sferaların hər birinə əhatə edir. Və sərhədlər daima çox necə deyim, aktual mövzu olduğuna görə daima araşdırmalarda məsələn onu sərhədlər deyə yox, talım mənlik qavramı, öz dəyər, özünə güvən və yaxud da özünə hörmət və s. bu kimi qavramlarla əhatə olunurdu. Və hətta 1940-cı illərdən bu yana demək olar ki, araşdırmalarda hansı ki bu öz dəyər, özünə güvən, özünə hörmət və s. bu kimi müsbət sferalı qavramlar daima araşdırmalarda öz əksini tapırdı, insanlarda daima ölçülürdü və s. Və nəzərə alsaq ki, insanların həyatlarında baş verən psixoloji dəyişikliklər bir müddətdən sonra onların fiziki olaraq bədənsəl, yəni dəyişikliklərinə səbəb ola bilir. Və deyir ki, məsələn, sərhədlər əslində biz deyəndə sərhəd hər hansısa bir mövqeyimi, kontinuumumu başlayıb bitdiyi bir şeyi ifadə edir sərhədlər. Və məsələn, əlbəttə ki, ölkənin sərhədi, insanların özünün bədənlərinin fiziki olaraq sərhədləri mövcuddur, bunu nəzərə alsaq və bunlar gözlə görülə biləndir. Gözlə görülə bilən sərhədləri əlbəttə güman ki, qorunmaq daha asan olar. Amma psixoloji, yəni mənəvi cəhətdən sərhədlərimiz hər zaman görünməyə bilər və yaxud da yəni biz bunun fərqində olmaya bilərik. Bunlar bizdə pozula bilər sərhədlərimiz. Və biz çalışırıq ki, bu istiqamətdə, yəni istər şəxsi inkişaf kitabları olsun, istər məqalələr olsun hər biri, insanların sərhədləri daha düzgün şəkildə, yəni bu sərhədlər elə hər zaman yox deyib kimsə günahlandırmaq, özünü suçlu hiss eləmək, başqalarına yox deyib, kişilərin məqalələrində ən çox əksini sərhədləri bildirəndə deyib bencillik. Amma yəni bu nə bencillik, nə narsizm kimi yəni qavranılmamalıdır. Sərhədlər daha çox, daha yəni yüngül bir şey, amma insanların özünə yardım edə bilər bir şey. Var mənəvi bir fəaliyyət. Yəni sanki bizdə iki tipdə qavranılır. Ya çox egoistsən, narsistsən, əgər sərhədləri qoruyursansa kobudsan deyən insanlara qarşı, ya da ümumiyyətlə sərhədlərin varlığından belə xəbərdar deyil bir çox insanlar ki, məndə bu varmı deyə. Və sərhədlər ailədən gələn, əksər kitablar, məsələn Doğan Cüceloğlunun çox gözəl bir kitabı var. O kitabda başarıya götürən ailə kitabı, yəni Doğan Cüceloğlu məncə istər psixologiya sahəsi olsun, istər valideynlərin olsun çox sevimli yazarıdır. Türk psixoloq və akademisyen Doğan Cüceloğlu. Və bizim izləyicilərdən də çox var Doğan Cüceloğlu sevənlər, oxuyanlar. Başarıya götürən ailə kitabında deyirdi ki, övladlarınızın sərhədləri və məsuliyyətləri və onların sərhədlərini müəyyən etmək imkan verin. Onlara güvənin və onlarla daim əlaqə halında olun. Əmin olun ki, onlarla əlaqə halında olmaq, güvənmək onlara bu sərhədləri, məsuliyyətləri daha yaxşı şəkildə aşılayacaqdır.
Və məsələn, o hətta belə bir YouTube-da çıxışı da var onun sınırlarla bağlı. Orada da insanların, yəni yetişkin bireylərin sınırlarından bəhs edir. Amma biz nəzərə alsaq ki, bütün bireylər individualdır, əlbəttə fərd olaraq hər kəs individualdır. Amma sərhədlər anlayışı tamamilə yəni ailədən gələn bir anlayış olur. Yəni və yaxud da insanlara rol model olaraq valideynləri çox gülməli bir mövqeyə yaradır burada. Deməli, kısa bir dəyə məlumat verim ki, biz buradayıq Bayanistan minarəyində müzakirələr aparıb və bura tam sakit idi və nə var ki 14:00 oldu. Burada bütün səslər başlayıb artıq meydana gəlməyə. Ümid edirəm ki, eşidə bilirsiniz bizi. Tamam, buyurun. Və sərhədlər, ay, istər fərdin, yəni əlbəttə fərd hər zaman, yəni insan belədir ki, doğulduğu andan etibarən mütləq şəkildə digər canlılardan onu fərqləndirən onun sosial bir varlıq olmasıdır və əlaqə qurmasıdır. Və məhz bu zaman, o əlaqə qurduğu zamanda da onun, yəni bir növ bunu filtrə bənzədir məqalələrdə. Hətta çox gözəl 2020-ci ildə, səhv etmirəmsə, psixoloq Yağmur adında bir psixoloq var. Onun məqaləsində bildirir ki, özü bir sərhədləri bir filtr olaraq düşünürük. Yəni filtr necə? Hər bir fərd həyatına daxil ola bilər və yaxud da həyatından çıxardığı hər nələrisə, yəni ona xoş olan, olmayan hər bir şey bilir. Və lakin bunu sərhədlər mövqeyində qəbul etməlidir. Və bir növ, eyni zamanda ikinci bir bənzətmə isə onu dairəyə bənzətmək. Dairənin içərisində bizim şəxsi komfort zonamız. Məncə sən babam elə zaten sənin işi bilər, qeyd edirlər ki, işidir. Yəni bizim şəxsi komfort zonamız olsun, istər bizim sevdiyimiz fəaliyyətlər olsun, başqa aktivliklər olsun, bunlar hər biri bizim sevdiklərimiz dairənin içərisində yer alır. Sevmədiklərimiz və yaxud da bizə yaxşı təsir eləməyən şeylər isə dairənin çölündə yer alır. Bəs biz bu zaman elə bəs o dairənin sərhədlərinin də yəni içərisində daxil olan şeyləri, hansı ki bizə yaxşı təsir eləyən, bizim şəxsi komfort zonamıza yaxşı eləyən şeylər, bunlar hər biri dairənin içərisində yer alır deyə və biz o zaman sərhədlərimizi daha yaxşı şəkildə qoruya bilirik. Və sərhədlərimizi qoruyan zamanda bir növ artıq biz psixoloji əhvalımız, rifahımız, mənəvi halımız çox yaxşı ola bilir ki, və bu da psixoloji dəyişikliklərə səbəb olur. Hətta belə bir kitab var, Hayır deyə bilmə sanatı, müthiş psixoloji, belə bir kitabla başlayırlar ki, sınırlarınız qədər özgürsünüz. Və bu deməkdir ki, yəni fərd, yəni bu kitab dərsində bizə daha çox bildirilir ki, insanlar psixoloji olaraq sərhədlərini qorumadığı zaman onlarda psixoloji problemlər ortaya çıxa bilir. Məsələn, deyir ki, kəkələmələr, xorun və bel ağrıları, depresiya müxtəlif mərhələləri, şəxsiyyət pozuntuları, panik atak və bir sıra başqa problematik situasiyalar, stresdən dolayı saç dökülmələri, dəri dökülmələri və s. Bu kimi situasiyalar ortaya çıxa bilir ki, artıq bu fərddə bir növ psixoloji hallardan sonra psixoloji olaraq dəyişikliklər baş verməyə başlayır. Eyni zamanda bir psixoloq öz YouTube nitqində deyir ki, çıxışında deyir ki, bəzi hallarda təşviş pozuntularının yaranması da və məhz və yaxud da anxiety, yəni təşvişli bir durumun yaranması, depresiya, fobiyaların yaranması da məhz insanların sərhədlərini daha mümkün şəkildə bilməməsi, panikatak problemlərin yaranması ola bilir, bəli, çox geniş şəkildə yayılır. Amma dediyim kimi, xüsusi bir araşdırma yoxdur ki, biz ona istinad edirik, bunu deyək. Amma araşdırmalar doğrudan da mənlik qavramı, öz dəyər, özünə güvən və s. kimi bu faktorları əsas götürərik, yəni onu bir sınırlar olaraq, yəni sərhədlər olaraq bildir edək. Eyni zamanda, bəli, və eyni zamanda, çox sağ olun. Eyni zamanda nəzərə alsaq ki, fərdlərin sərhədləri müəyyən qədər, məsələn, fərd ilk növbədə rol model ala bilir və nəzərə alsaq ki, çox kiçik yaşdan uşaqların üçün əsas figurlar ailə daxilində valideynləri və yaxud da qəyyumlar olur, yəni onlara baxan şəxslər olur. Bu zaman, məsələn, rol modellərini daha yanlış şəkildə bildirmə və məsələn, uşaqlar üçün nəzərdə tutulmuş şəxsi inkişaf, valideynlər hansı qorxuyurlar orada uşaqlarının sağlam böyümələri üçün yaxşı bir fərd olaraq topluma yetişdirmək üçün, onların şəxsiyyətini inkişaf etdirmək üçün
bu zaman əsas olaraq məsələn orada valideynlərin həm sözü, həm də davranışsal yəni uşaqlar üçün səciyyələri əsas götürülür. Məsələn, tutalım valideyn deyir ki, övladının sərhədlərini qorumağını istəyir, yəni onun psixoloji cəhətdir. Amma məsələn, bəzi psixologlar öz məqalələrində deyir ki, kültürel faktorlardır əsasdır. Məsələn, bəzi kültürlərə görə, elə məsələn bizim özümüz şərq mədəniyyətində yaşayırsa, biz böyüklərlə görüşmə və yaxud da hər hansısa bir mühitə düşdüyümüz zaman özümüzdən böyüklərlə görüşmə, onlarla salamlaşma və s. bu kimi adət ənənələrimiz var. Və nəzərə alsaq ki, tutalım övladı o böyüklərlə görüşmək istəmir və yaxud da hər hansısa bir, nə bilim, hər hansısa bir situasiya baş verir ki, uşaq onu istəmir və valideyn artıq bunu orada fiziki sərhədlərini pozaraq uşağın qarşısındakı fərdlə görüşməsini istəyir və onu bir növ məcbur edir və məhz bu zaman da sərhədlər pozula bilir. Məsələn, bizdə uşaq psixologiyasında, yəni biz bakalavr ixtisasında uşaq psixologiyası fənnini tədris olunurduq. Orada da biz sadəcə olaraq bilirik ki, məsələn, ən əsas kitabları oxuyanda, ən əsas materiallar keçirdik. Valideynlər uşaqları ilə münasibətdə daha mütənasib, tutarlı olmalıdırlar deyirik. Yəni, istər sözəl, istər davranışsa. Və məsələn, çox gözəl bir nümunə verirdik biz o zaman kitablar, oxuduğumuz kitablarda hər zaman bu nümunələr olur. Əlbəttə, sadəcə olaraq biz uşaqlarımıza məsuliyyət və yeni davranışların öyrənilməsini istəyirik. Və bu zaman onlara sərhəd, yəni onların sərhədlərini pozmadan. Tutalım, çox gözəl bir nümunə var ki, yağışlı havadır və siz övladınızın daha qalın geyinməsini istəyirsiniz. Daha qalın geyinməsini istədiyiniz zaman övladınız tamamilə fərqli bir şey geyinməli istəyir. Amma siz orada ona üç fərqli, yəni seçim haqqı verirsiniz. Və bu zaman o uşaq həm bu zaman sizin özünüz onun üçün faydalı bildiyiniz bir şeyi edəcək, eyni zamanda artıq o özü bir seçim edir. Yəni fərq olaraq yanaşır və seçimlər etməyə başlayır artıq fərq olaraq. Və məhz burada artıq onun sərhədləri, istər məsuliyyət götürməsi, istər davranışlarını öyrənilməsi çox yaxşı şəkildə bir özə verilməyə başlayır. Və məsələn, deyir ki, hər bir fərq uşaqlıq dövründən itibarən bu sərhədlərini müəyyən etməyi bacarmalıdır və biz onlara yol xəritəsi, sanki onlara bir yol xəritəsi veririk və həmin yolda yerimələrini istəyirik. Və övlad bilir ki, onun ailəsi hansı situasiyalara qarşı nümunə üçün daha yaxşı fikirdədir, hansı situasiyalara qarşı daha nə fikirdədir və ona qarşı da eyni zamanda valideynlər çöldə də tutarlı bir münasibət, yəni davranışsal olaraq aspekti dəyərləndirsək, eyni zamanda uşaqlar da artıq bir net, dəqiq, mütənasib olan bir münasibətin içərisində olarlar. Və onlar da daha yaxşı şəkildə, necə deyim, sərhədlərini müəyyən edə bilər gələcəkdə, istər ailə həyatında, sosial münasibətlərində, akademik fəaliyyətlərin hər birində həmin sərhədlərdən istifadə edə bilər. Və dediyim kimi, bir müddətdən sonra onlar sadəcə psixoloji, əhvala, mənəvi rifahına deyil də, artıq onun fizoloji olaraq bədəndə baş verən dəyişikliklərə, mənfi təsirlərə gətirib çıxarar. Suallarımız var. Suallarımız var idi burada, bir sualımız var idi. İnsanların özlərinə sərhəd qoyduğu zaman ətraf mühitdə normalda qəbul olunduğu insan modelindən fərqli davranmağa başlayır. Yəni insan sərhəd qoyduğu zaman fərqli davranmağa başlayır. Bunun nəticəsində ətraf mühitdən fərqli münasibət görür. Bu fərqli münasibət zəif xarakterli insanlarda depressiya yarada bilərmi? Əslində biz demiyək bütün mövqelərdə zəif xarakterli insanlarda. Sən biz onları zəif xarakterli zənnimcə adlandırmamalıyıq. Sadəcə olaraq sərhədlərini, məsələn, və nəzərə alsaq ki, biz ailədə rol model olaraq və yaxud birini çəsən, birini seçirik, tutalım, fərdin anası öz sərhədlərini tam olaraq müəyyən edə bilmir, daim sərhədləri pozulur və bu zaman artıq istər-istəməz övladı bundan təsirlənəcək və yaxud da atası övladına evdə sən qətiyyən sərhədlərini pozma deyib çöldə başqalarının sərhədlərini pozursan artıq, bu artıq bir heç tutarlı deyil. Mən zətən ona görə bayaq dedim. Sözəl və davranışsal hər iki faktor əsas olaraq nəzərə alınmalıdır. Və biz onları zəif xarakterli deyildi gözəl insan. Birini sərhədlərini düzgün şəkildə müəyyən eləyə bilməyən və o cəmiyyət tərəfindən ona görə deyirik ki, bayaq da dedim, kültürel faktorlar var. Kültürel faktorlar bəzi mövqelərdə bizləri, türklər çox gözəl açıqlayırlar öz məqalələrində ki, tutalım, insanları bencil, eqaiz şəkildə qələmə verə bilirlər. Məsələn, sən qarşındakını günahlandırdın və yaxud da başqasını suçlayın. Yəni, sən özünü suçlamağa başlayırsan ki, mən axı onun burada xətrinə dəydim.
Ama dediğim kimi sərhədlər daha əvvəldən müəyyən olma bilən bir şeydir və o insanlar onu bilməlidir. Çünki bir müddətdən sonra hər dəfə sərhədlərim pozulduqca bu artıq progressivləşməyə başlayır, yəni artmağa başlayır və bir müddətdən sonra bu sənin həm mənəvi rifahına, həm fizioloji, akademik fəaliyyətinə, sosial münasibətlərinə, şəxsi münasibətlərinə hər birinə dərindən təsir etməyə başlayır. Daha sonra nə idi bəli, məsələn sərhədlərə? Başqa sualımız yoxdur bizim. Məncə yoxdur. Uğurlar arzulayırlar. Çox sağ olun. Sözlə yazılar. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirik. Və əlavələrim bitdisə, mən də sərhədlərimiz bəs niyə biz sərhədlərimizi qoruya bilmirik? Bu haqda danışmaq istəyirəm. Deməli, əslində problem minarənin də qeyd elədiyi kimi az öncə ilk növbədə uşaqlıqdan başlayır. Ki, uşaqlıqdan bu bizə öyrədilmir. Misal üçün, bir uşaq belə olsa qarşımızdakı, biz onu ona icazə almadan öpməməliyik, sarılmamalıyıq ona. Bu, onun fiziki sərhədlərini pozmamız mənasına. Yəni, fiziki sərhədlər, emosional sərhədlər və s. bunlarla bağlı mən YouTube kanalımdakı videoda daha ətraflı məlumat vermişəm. Ona görə burada təkrar olmasın deyə biz bunlardan bəhs eləmədik. İlk növbədə uşaqlıqdan əlbəttə ki, bizə öyrədilməlidir ki, yəni sənin sərhədlərin nələrdir və uşağa da bu bildirilməlidir sözlə ki, bax sənə misal üçün biriləri əgər gəlib toxunursa, icazən olmadan sənə öpürlərsə, bu düzgün deyil və bu uşağa öyrədilməlidir hər bir halda. İkinci növbədə bizim yaşadığımız mədəniyyət normaları bizim sərhədlərimizin müəyyənləşməsində böyük rol oynayır. Əlbəttə ki, New Jersey-də yaşayan bir xanım universitet oxumaq üçün özünü kiməsə ispatlamalı və yaxud da bu istəyini kiməsə sübut eləməli deyil, açıqlamalı deyil. Çünki bu çox normal qəbul olunur. Amma misal üçün elə cəmiyyətlər var ki, orada hələ də bir xanımın universitet təhsili alması üçün xeyli sərhədlərini açıqlaması lazımdır bəzi insanlara ki, yəni daha özündən avtoritar insanlara ki, mən bunu niyə istəyirəm, bu mənə nə qazandıracaq və s. Əlbəttə ki, əgər biz öz istəklərimizi kimdənsə icazə alaraq, kimdənsə soruşaraq və s. həyata keçiririksə, bu zaman elə bu bizim ən böyük sərhədlərimizin pozulması deməkdir ki, biz istəklərimizi sadəcə onları istədiyimiz üçün rahatlıqla eləyə bilməliyik. Lakin əgər biz kimdənsə icazə alırıqsa, kimsə buna müdaxilə eləyirsə, hətta icazə vermirsə və yaxud da icazə almaq üçün özümüzdən çoxca efort sərf eləyiriksə, bu bizim elə sərhədlərimizin pozulması mənasına gəlir. Buna görə də mədəniyyət fərqləri də burada sərhədlərin qorunmasının çətinləşməsində önəmli rol oynayır. Yəni elə mədəniyyətlər var ki, orada müəyyən şeylər artıq vetodur. Yəni bunları eləmək olmaz və sən bunları eləmək istəsən belə, orada özünü açıqlamaq zorundasan, orada efort sərf eləmək zorundasan. Amma bəzi mədəniyyətlərdə isə bəzi şeylər daha rahatdır ki, heç bu sərhədin pozulması belə hesab olunmur. Daha sonra ən önəmli səbəblərdən biri budur ki, reddedilmə qorxusu. Eyni zamanda məqalələrdə də əks olunur bu. Ya mən reddedilməkdən qorxam. Əgər sərhədlərimi müəyyən eləsəm, əgər nə istədiyimi və yaxud da nə istəmədiyimi insanlara söyləsəm, o zaman məni sevməzlər, o zaman məni rədd edəyərlər, o zaman belə deyək də, məndən ayrılarlar, məni tərk edəyərlər və s. kimi qorxular olur. Bəzən insanlar bunu qəbullanmırlar. Deyirlər ki, yox, mən sadəcə sənin xətrinə dəyməmək üçün sərhədlərimi müəyyən eləmirəm. Bu mənim tərk edilmə qorxumdan heç bir əlaqəsi yoxdur. Çünki bəzən özləri də bu qorxularının fərqində ola bilmirlər. Ona görə də ən burada sizə tövsiyə edə biləcəyim şey özünüzdən soruşun. Məsəl üçün, sərhədimi müəyyən eləsəm nə olar? Sərhədimi müəyyən eləsəm, tutalım ki, ola bilər ki, kiminəsə aramda konflikt yaransın. Yaxşı, konflikt yaransa nə olar? Bax, bu da olsa nə olar sualını davamlı olaraq özünüzə verin və alacağınız nəticə görün nədir? Ən sonda siz tərk edilməkdən mi qorxursunuz? Yoxsa özünüzün yetərsiz olduğunuzu mu düşünürsünüz? Dəyərsiz olduğunuzu mu düşünürsünüz? Bunu özünüz üçün müəyyənləşdirin. Burada əsas məsələ budur ki, siz öz sərhədlərinizi müəyyən eləməlisiniz və sizin ətrafınızda, sizin həyatınızda bu sərhədləri bilib bunları qəbullanan insanlar qalmalıdırlar. Əgər hər hansı bir insan sizi sırf onlara köləlik eləyirsiniz, yaxud da sırf onların ehtiyaclarını ödəyirsiniz, sırf onların sözünə oturub durursunuz deyə dəyər verirsə, burada biraz yanlışlıq var, burada biraz nədəsə səhvlik var. Əsas odur ki, siz öz sərhədlərinizi müəyyən eləyin və bundan sonra kim zaten sizin yanınızda qalacaqsa, əmin olun ki, o insanlar sizin yanınızda qalacaqlar. Daha sonra burada ən önəmli səbəblərdən birisi başqalarının duyğularının məsuliyyətini daşıdığımıza inanmaqdır. Yəni, misal üçün, tutalım ki, bir xanımın
atası rəhmətə gedir və ondan sonra anasına qarşı həddindən artıq qoruyucu bir obraza girir bu xanımım. Yəni atam rəhmətə gedib deyə anamın xətrinə dəyməməyə çalışıram. İstəklərimdən belə deyək də mən vas keçirəm ki, qoy anam pis olmasın, qoy anam üzülməsin, qoy anam tək qalmasın və s. Tamam, bir yerdə əlbəttə ki, ailə daxilində bizim qarşımızdakı insanlara da özümüzdən verici davranmağımız əlbəttə ki, lazımdır. Amma bir yerdən sonra artıq əgər bu bizim istəklərimizi aşırsa, əgər biz nə qədər çalışırıqsa, çabalayırıqsa, yenə də öz istəklərimiz kənarda qalır, daima başqaları üçün yaşayırıqsa, bu artıq burada bir problem var deməkdir. Və bəzi insanlar da təəssüf ki, ətrafımızda bunun fərqinə varan insanlar bizə müəyyən duyğusal, emosional manipulyasiya eləyə bilirlər. Yəni, bizim bu vəziyyətimizdən istifadə eləyə bilirlər və davranışları ilə və yaxud da sözləri ilə bizə biraz vicdan əzabı çəkdirirlər ki, məhz elə emosional manipulyasiya budur. Yəni, narahat olma, sən git, mən özüm də başımın çarəsinə baxam, yox, sən narahat olma və s. kimi. Amma sonuçta biz vicdan əzabı çəkib o şeyi eləyirik. Aha. Hətta belə bir araşdırma aparırlar. Deməli, yəni əslində belə bir doğrudan da araşdırmanın adı belədir. Küçədə yaşayan uşaqlarla bağlı belə bir araşdırma aparır ki, onlarda özünü qiymətləndirmə, özünü günahlandırma səviyyələri yoxlanmağa başlayır. Yəni o uşaqlarla bağlı bir araşdırma yəni aparılır. Araşdırma nəticəsində müəyyən olur ki, bu uşaqlar evdə, tutalım onlar üçün qiymətləndirmə və yaxud da qəbul görünmədikləri üçün onlar başlayırlar bir müddətdən sonra çöldə, yəni qəbul görüldükləri yerdə daha çox olmağa və məhz bu zaman artıq fərqlər özünü qiymətləndirməsini küçədə tapmağa başlayır. Sən də yeni yetməli, yeni yetməli dövrünü, bəli. Hansı ki onlarda eyni zamanda biz psixologiyada buna omnipotent düşüncə deyirik. Omnipotent düşüncəyə malik olur və çöldə yetəri qədər manipulyativ dəstələr, nizamsız dəstələrin olduğunu nəzərə alsa və Aynurun da dediyi kimi manipulyativ hər hansı ifadələrin işlədilməsi və yaxud da manipulyasiya olunma çox asan bir hala gəlməyə başlayır və bu zaman dediyim kimi pərdə artıq sərhədlərini müəyyən edə bilmir. Çünki istər istəməz özünün qiymətləndirilməsi və yaxud da özünün qəbul gördüyü yerə getdiyini nəzərə alsaq, bayaq da dediyim kimi onların həyatında əsas fiqur, rol modeli aldıqları fərdlər ailələridir və yaxud da ailə üzvləridir. Və bu zaman ailə üzvlərinə və yaxud da rol model əsas çox sevimli bir obraz olaraq gördükləri insan onları təsdiqləmirsə və yaxud onları düzgün şəkildə qiymətləndirmirsə, onlarla tutarlı deyilsə, dəqiq net deyilsə, mütləq şəkildə onlar qəbul gördükləri yerə daha, yəni komfort zonaları haradısa ora gedəcək. Növbəti deyəcəyim punktlardan birisi fərdin öz həyatının məsuliyyətlərini əlinə almamasıdır. Yəni mən sərhədlərimin aşılmasına icazə verirəm, sərhədlərimi qura bilmirəm, çünki özüm öz qərarlarımdan əmin deyiləm, özüm öz düşüncələrimdən əmin deyiləm, öz hisslərimdən əmin deyiləm və davamlı olaraq həyatımın məsuliyyətlərini bir başqasına vermək istəyirəm. Misal üçün davamlı olaraq bir qərar aldığım zaman minarədən soruşuram ki, səncə bunu eləyimmi, eləməyimmi, sən nə düşünürsən və s. və bir yerdən sonra artıq qarşımdakı insan da mən ona o qədər icazə verirəm ki, mənim həyatımda bir söz sahibi olmasına, söz haqqına sahib olmasına. Bir yerdən sonra mən soruşmadığım anda belə o artıq mənim həyatıma qarışır və yox, sən, məncə sənə bu yaraşmadı, məncə sən bunu eləmə, məncə sən bunu seçmə deyə bizim sərhədlərimizə qarışa bilir. Bilməliyik ki, öncəliklə özümüz öz qərarlarımızdan əmin olmayıq. Əlbəttə ki, kimlərdənsə nəsə soruşmaq, məsləhət almaq, xüsusilə də bilmədiyimiz mövzularda bu yanlış deyil. Amma əgər problem burdadır ki, hər xırda bir şeydə belə bir başqasına əgər sözə tutanırıqsa, bir yerdən sonra bu həmin insanın bizim üstümüzdəki avtoritarlığına gətirib çıxaracaq mütləq ki və biz istəmədiyimiz mövzularda belə o artıq bizim sərhədlərimizi aşmağa başlayacaq. Daha sonrakı bir məsələ konfliktlərdən qaçınmaqdır. Yəni fərd düşünür ki, əşmə konflikt də girməkdənsə, qoy qarşımdakinin dediyini eləyim. Yəni, söhbət asanca bağlansın və heç bir problem yaranmasın, problemsiz həll eləyək. Burada da problem, misal üçün bir nümunə verim, bir xanıma hər tətilə getdikləri zaman xanım peçenələr bişirir, aparır və bu dəfəki tətildə də qohumlar artıq xanımdan soruşurlar ki, nə vaxt peçenələr hazırlayacaqsan və s. Amma xanımın həqiqətən emosional haliyyəti yaxşı olmadığına görə heç halı yoxdur, yəni ki, bütün qohumlara yetəcək qədər peçenə hazırlasın, bu ona çətin gəlir və həmin anda xanım düşünür ki, bütün qohumlarla konfliktə girmədənsə, yəni onlara izah eləməkdənsə ki, yox, mən peçenə eləməyim bu dəfə və s. Yəni bu konfliktə girmək, yaxud da özünü açıqlamaq olar. Olmazsa özümü əziyyətə salım, halım olmadığı halda bunu eləyim, bişirim, aparım ki, problem yaranmasın.
bu da yanlış bir düşüncədir. Yenə də biz bu, misal üçün, verdiyim bu nümunədə ən yaxşı əlbəttə ki, çıxış yolu bu ola bilər ki, həmin peçenin reseptini vermək və əgər çox lazımdırsa bu tətil üçün, siz bu üsulundan eləyə bilərsiniz. Mənim isə halım yoxdur bu dəfə bunu eləməyə demək. Yəni, biz burada qorxmamalıyıq, çəkinməməliyik, insanlar bizi rədd eləyərlər, qəbul eləməzlər və s. bununla bağlı narahat olmamalıyıq. Və eyni zamanda da yeniyetməlik dövrünə toxunduq. Yeniyetməlik dövründə isə sərhədlərin qorunmasına bağlı belə bir problemimiz ola bilir ki, burada fərqlər həddindən artıq mən mərkəzçi ola bilirlər. Burada isə əks, yəni yeniyetmə başqalarının sərhədlərini pozmağa daha meyilli olur. Yəni siz davamlı olaraq mənim istəklərimlə maraqlanın, mənlə maraqlanın. Yəni, eynən, egosentrizm. Özlərini mərkəzə qoyurlar və davamlı olaraq deyirlər, yəni sən kimsən, sənin nə istəklərin var deyə qarşısındakı nə maraqlanır, ancaq sən mənimlə məşğul ol deyə. Aynı xanım arası gedir ki, çox tez istəyirik ki, maksimum, yəni canlı yayının limiti olduğuna görə o limit aşmadan tez bütün şeyləri danışaq, hələ suallara da vaxt qalsın. Aha, amma çalışaram ki, sürətmə nəzarət eləyim və yeniyetmədə bu zaman mən mərkəzçi bir düşüncə ola bilir ki, mən ancaq özümə, ehtiyaclarıma maraqlanıram, özümlə maraqlanıram və sən də mənimlə maraqlanmaq məcburiyyətindəsən və elə məhz burdan da problemlər başlayır ki, artıq həmin dönəmdə o başqalarına icazə verir ki, onun həyatına müdaxilə eləsinlər. O müdaxiləni də eləyəndən sonra artıq yetkin bir halda, bu səfər artıq yeniyetmə mən mərkəzçi düşünmür. Bu səbəb istəyir ki, ona heç kəs qarışmasın, amma əvvəlcədən bütün münasibətləri bu şəkildə qurduğuna görə artıq problem yaşamağa başlayır. Eyni zamanda bayaq toxunduğu mövqe var idi uşaqları, uşaqlarla bağlı olan mövqe. Və məsələn, orada bir kitab var, çox gözəl, sınır, səhv etmirəmsə, çocuğunuza sınırlar qoyma, türkçədə belə idi. Çocuğunuza sınırlar qoyma kitabında da bildirirdi. Və nə qədər ki, məsələn, biz onları uşaqlıq dövründən buna aşılırıqsa, eyni zamanda yeniyetməlik dövründə də. Çünki yeniyetməlik dövründə bəzi hormonal, psixoloji və s. dəyişikliklər üzə çıxa bilir də fərqlərdə. Və bu zaman, məsələn, bayaq dediyi, Aynur xanım da dediyi kimi egosentrizm, yəni mən mərkəzçilik zamanı. Və biz onlara sınırlı seçenek sunma adlı bir texnika deyərdim. Türklər öz kitablarında əks etdirirlər. Sınırlı seçenek sunma. Onlarla münasibətdə dəqiq və mütənasib olma, hansı ki dəqiq bilirik ki, yəni valideyn həm çölə, həm evin daxilinə qarşı mütənasib xarakterdə olur. Yəni, həm evin daxilindəkinə qarşı bu sərhədlərini pozma, amma eyni zamanda çöldəkinin də sərhədlərini pozmur və övlad da valideyni rol model aldığı zamanı valideyn də öz sərhədlərinin pozulmasına imkan verir. Bu çox gözəl bir faktor olur. Daha sonra bir də onları cəsarətləndiririk bu davranışlarına görə, bu cəhdlərinə görə. Yəni onlar bu cəhdləri etmək istəyəndə biz onları cəsarətləndiririk bu cəhdlər üçün. Yəni bizlərlə Doğan Cəcəlioğlunun dediyi kimi onlara güvənin və onlarla əlaqə halında olun. Onlarla daim əlaqə halında oluruq və bu zaman onlar daha düzgün şəkildə, yəni sərhədləri, məsuliyyətləri özləri də anlamağa başlayırlar. Ailə tutumlarını, eyni zamanda bir müddətdən sonra cəmiyyət üçün, yəni hər bir pərdin əsas, yəni fərd olaraq cəmiyyətə qarşı və yaxud da fərdin özünə qarşı tutumları daha aydın şəkildə, yəni sərhədləri daha aydın şəkildə bilinir. Sadəcə olaraq artıq sərhədlər deyəndə belə qatı qurallar, belə qaydalar nəzərdə tutulmur əslində. Sadəcə olaraq fərdin dediyim kimi həyati sferaları və onun sağlamlığı, ümumi rifahı üçün daha sağlam psixologiyası üçün nəzərdə tutulan kontinuumları bir sərhəd adlandıra bilərik. Bir də Doğan Cüceloğlu hər zaman söhbət etmənin önəmini vurğuluyor. Çünki biz misal üçün burada sərhədlərdən danışırıq, hər hansı bir valideyn bu söhbətimizə qulaq asa bilər və hə, mən gedim övladım üçün bu sərhədləri müəyyən eləyim, sərhədlərini də ona öyrədim deyə bilər. Amma bəlkə də bizim müəyyən elədiyimiz sərhədlər heç övladımız üçün uyğun olan sərhədlər deyil. Buna görə davamlı olaraq ondan dialoq, söhbət halında olmalı ki, sən həqiqətən nə istəyirsən, sənə nə yaxşı təsir eləyir, nə sənə pis təsir eləyir. Bunları da yəni qarşılıqlı söhbət dialoq əsasında müəyyən eləməliyik. Və mən nəyi qeyd eləmək istəyirəm? Sərhədlərimizi müəyyənləşdirdiyimiz zaman yaxşı bildik ki, sərhədlərimizi niyə qoruya bilmirik bu səbəblərdən. İndi bunun üstəsinə gəlmək istəyirik ki, biz sərhədlərimizi müəyyənləşdirmək istəyirik. Bu zaman fərdlərin qarşılaşdığı ən böyük problem özlərini günahlandırmadır. Çünki biz məsəl üçün 30 yaşımıza qədər artıq hər kəsin sərhədlərimizi aşmasına icazə vermişik, hər kəsin həyatımıza müdaxilə eləməsinə icazə vermişik və bugünkü gündə biz birdən birə bunun fərqinə varıb vəziyyəti dəyişdirməyə çalışdığımız zaman
karşımızdaki insanlar sən çox dəyişmisən, sən əvvəl belə deyildin, niyə artıq mən dediyini eləmirsən və s. kimi suallar verə bilirlər və bu zaman biz də artıq başlayırıq özümüzü günahlandırmaq ki, bəlkə mən doğrudan yanlış eləyirəm, bəlkə axı biz sərhədlərimizi müəyyənləşdirməmə səbəblərimizdən bir də qeyd elədiyim kimi başqalarını qırmaqdan yaxud da bizi tərk eləmələrindən qorxmağımızdır. Və onlar bizi belə deyək də bu cür sözlərlə ittiham elədikləri zaman biz də əksinə başlayırıq iki qat özümüzü günahlandırmaq ki, bəlkə eləməzdim, bəlkə deməzdim, yaxşı mənim sərhədim qoy pozulardı, amma onun xətrinə dəyməzdim və s. Yox, bu belə deyil. Az öncə də qeyd elədiyim kimi biz dik durmalıyıq və o cizgimizi müəyyənləşdirdikdən sonra ki, mən nədir mənim sərhədlərim, bundan sonra həmin sərhədlərimizin pozulmaması yolunda irəliləməliyik. Və əlbəttə ki, bu yolda bu kimlərəsə əgər sərf eləmirsə, əgər kimlərsə bizi manipülasiya edirlərsə, kimlərsə bizdən sadəcə istifadə eləmək üçün bizlə münasibət qurularsa, bu insanlar bir-bir bizim həyatımızdan çıxacaqlar. Zaten bu məqamda da bizə həmin insanların bizim ətrafımızda qalmaqları önəmli deyil. Bizə önəmli olan bizimlə həqiqətən sağlam münasibət qura bilən insanların yanımızda olmalarıdır. Və bu zaman həqiqətən həyatımızda o təmizlənmə işini apara bilirik ki, lazım olmayan, bizdən sadəcə istifadə edən, yalnızca işlər düşdüyü anda bizə axtaran və yaxud da başqa ancaq manipülasiya eləyə bildikləri anda bizlə əlaqə saxlamaq istəyən insanlar həyatımızdan uzaqlaşır və sağlam münasibət qura bildiyimiz insanlar isə həyatımıza gəlir. Buna görə də narahat olmayın. Həqiqətən sizi tanıyan, sizi sevən, sizin sizə dəyər verən insanlar sizi tərk etməyəcəklər, sizin həyatınızdan çıxmayacaqlar. Həqiqi dostunuzdursa, həqiqi münasibət qurduğunuz insandırsa, yaxud da yoldaşınızdır, sizin xasiyyətinizi həqiqətən gözəl tanıyır, gözəl bələddirsə buna, siz sadəcə müəyyən bir şeydə sərhədinizi qorudunuz deyə sizi tərk etməyəcək. Əgər bir insan siz artıq özünüzə dəyər verməyə başlamışsınız deyə sizi tərk edirsə, zaten o sizin həyatınızdan çıxmalıymış kimi düşünün hər zaman bunu. Bayaq hətta sən çox qəşəng şəkildə vurğuladın ki, bir müddətdən sonra, axı sən belə deyildin deyirlər. Bir türk psixoloq yəni 2020-ci ildə mi yazdığı məqaləsində deyirdi ki, məsələn, sərhədləri bir müddətdən sonra insanlar müəyyən etməyə başlayanda, hansı ki, onlar tutalım şəxsiyyətini inkişaf elətdirən kitablar və bir sıra başqa, məsələn, çıxışlara qulaq asırlar, daim bibliyoterapiya eləyirlər və s. Artıq istəyirlər ki, onlar da yorulduqları bu situasiya ilə bağlı sərhədlərini müəyyən eləyə bilsinlər. Və bu zaman deyir artıq onlara sənin xüsusiyyətlərin sanki biraz narsistik olmuş kimi. Amma yəni narsizm yəni sərhədlərini müəyyən etmək fərdin özünü ön plana keçirməsi demək olsa da, bu zaman başqaları ilə müqayisə eləmək kimi mənfi xüsusiyyətlər olmur. Yəni biz özümüzü başqaları ilə müqayisə eləmirik. Kimsə bizdən nə aşağı, nə yuxarı deyə də müqayisə eləmir. Yəni narsistik xüsusiyyətlər deyil burada. Yəni nəzərə alsaq ki, bu zaman fərd çox yaxşı şəkildə, yəni sərhədlərini qoysa belə, empatiyasını eləyir, özünü başqalarının yerinə qoya bilir, onları anlamağa çalışır, müsbət mənlik anlayışı, mənlik qavramı, başqaları ilə ünsiyyət alır, mən toplumda kiməm, yerim nədir və yaxud da mən başqalarına yardım edirəmmi, hansı yardımları, məsələn, yəni özümdən ödün vermədən, türklər çox gözəl şəkildə edir ki, özündən ödün vermədən edirəm və s. kimi bu kimi faktorlar sərhədləri düzgün şəkildə müəyyənləşdirir. Amma dediyim kimi, nəzərə alsaq ki, narsistik xüsusiyyətlərə malik olanlar özlərini başqalarının yerinə qoyub empatiya eləmir. Amma sən sərhədini bildirəndən, yəni sərhədlərini düzgün şəkildə müəyyən eləyəndən sonra sən zaten bunların hər birini eləyə bilirsən. Sonra deyəsən, səhv eləmirəmsə, suallar var idi, hə? Yuxarıda bir neçə Çox sağ olun. Mahir, sizi də burada görmək xoş oldu. Sağlayıram. Bir sual da səsləndirmək istəyirəm. Anlıq əsəbdən əziyyət çəkən və yaşanmamış bir situasiyanı fikrində canlandırıb əsəbləşən biri nervpatoloq yoxsa psixoloqa müraciət etməlidir? Yəni burada nervpatoloq sadəcə sizə sakitləşdirici bitki təkibli preparatlar yaza bilər, amma sizin düşüncələriniz yenə də beyninizdə qalacaq. Ona görə həmin düşüncələri beyindən çıxardın ki, artıq əsəbləşməyəsiniz, bu düşüncələri də beyindən çıxartmaq üçün psixoloqa müraciət etməlisiniz. Əsəbləşdirən situasiyalarınızı yazın. Sizə hansı nə əsəbləşdirir, nə zaman olur, nədən əsəbləşirsiniz, niyə belə bir şey canlandırırsınız beyninizdə, nə yaşayırsınız, yəni nə keçir ağlınızdan, o sizin hisslər sizə nə verir, o yəni duyğu, düşüncə, davranış modeli kimi, yəni hiss eləmək hər bir insana məxsus ola bilən bir şeydir və biz həm yəni insanıqsa, həm pis, həm də yaxşı xüsusiyyətləri, yəni yaxşı hiss eləyə bilirik və lakin düşüncələr və davranışlar bizim kontrolumuz altındadır. Duyğularımızı idarə eləyə bilmərik, hə, bu ola bilər. Amma düşüncə və davranışlarımız bizim kontrolumuz altındadır. Hər bir düşüncəmiz müəyyən bir davranışa, davranışlar da düşüncəmizə gətirir.
Karakteri mülayim olan şəxsin sərhədlərini müəyyən etməsi və bildirməsi biraz məncə çətindir. Aha, mən indi gələcəm elə o məsələyə ki, bəs sərhədlərimizi necə müəyyən eləyək? O, öncə qısaca ondan bəhs eləyim. Ki, ilk növbədə bu sərhədlərimizi okey, danışırıq, bildirək və s. Öncəliklə sərhədlərimizi bir başqasına bildirmək üçün öncə sərhədlərimiz nədir, biz özümüz bilməliyik. Bunlar haqqında təməl bilgilər digər videoda var, YouTube kanalından onu tapa bilərsiniz ki, fiziki sərhədlər nədir, emosional sərhədlər nədir. Amma bunlar ümumi məlumatlardır. Biz isə sırf özümüz şəxsən nələrdən xoşumuz gəlir, nələrdən xoşumuz gəlmir, nə bizi ən çox narahat eləyir, nə bizi narahat etmir, hansı sərhədlər bizim qırmızı çizgimizdir və s. Bunları özümüzdə müəyyən eləməliyik. Hətta bəlkə də bunları yazmağımızda daha yaxşı ola bilər ki, yəni əyani bir şəkildə görək. Və bundan sonra bunu müəyyən elədikdən sonra artıq qarşımızdakı insanlara bildirməliyik ki, yəni mən nələrə yox deyirəm. Misal üçün, mən əgər tez yatıramsa, saat 9-da yatıramsa, mən misal üçün bunu əvvəlcədən bildirməliyəm qarşımdakı insana ki, mənə 9-dan sonra zəng eləmə, yəni sən məni tapmayacaqsan o saatda. Bunu əvvəlcədən bildirməliyəm, bu əvvəlcədən müəyyən eləməyimdir mən münasibətdə öz sərhəddimi. Lakin artıq bundan sonra da qarşımdakı insan bu sərhəddə aşırsa, yenə də mənə bu sadəcə bir nümunədir. Yenə də mənə misal üçün gecə geç saatlarda zəng edirsə və s. Bu zaman artıq o insana xəbərdarlıq eləməliyəm ki, bax, misal üçün, mənim bundan xoşum gəlmir və zəhmət olmasa bunu mənə eləmə. Və eyni zamanda, misal üçün, oturursunuz, bir dostunuz sizlə elə bir zarafat edir ki, həmin anda siz bu zarafatdan inciyə bilərsiniz. Okey, həmin anda dostunuza heç nə deməliyiz, xətrinə dəymək istəməliyiz. Amma bir neçə dəqiqədən sonra onların təklikdə bunu danışa bilərsiniz ki, tamam, bayaq səndən dedik güldük, amma mən, misal üçün, belə zarafatlardan çox da xoşum gəlmir. Zəhmət olmasa bunu məndən bir daha eləmə, bir daha təkrarlama. Bilin ki, insanlara yox demə haqqına sahibsiz. İnsanlara əgər bir şey istəmirsinizsə eləməmək haqqına sahibsiz və eyni zamanda nəyisə istəyirsinizsə də bunu eləmək haqqına sahibsiz. Düşünməyin ki, nəyisə desəm insan mənə yüksər, inciyər, qırılar və s. Əksinə, sərhədlər hər zaman məşq eləyərək inkişaf eləyən bir şeydir. Həm özümüz sərhədlərimizi müəyyən eləyirik. Az öncəki sualda da dediyimiz kimi ki, bəzən insanların bunu, bəzi insanların müəyyən eləməsi, bildirməsi çətindir. Amma bu məşqlə arta bilən bir şeydir. Tamam, çətin gələ bilər sizə, amma siz qarşınızdakı insanlara bunu dediyiniz zaman həm özünüz sərhəddinizi bilmiş olursunuz, həm də qarşınızdakı insanları da formalaşdırmış olursunuz ki, yəni sən məndən bu cür davran. Yəni özümüzdən nümunə götürsək, biz hər insanla eyni cür davranmırıq, hər insana fərqli cür yanaşırıq. Çünki hər kəsin sərhədləri bilirik ki, bir-birindən fərqlidir. Eləcə də biz də bir başqasına bunu bildirməliyik ki, yəni sən də məndən bu cür davran, sən mənim bu cür davranmağım xoşuna gəlmir, yaxud da mən bundan narahat oluram, yaxud da bu mənə xoşdur və s. Biz bildirməsək, qarşımızdakı insanlar da bunu bilməzlər. Yəni buna görə də bunu məşq eləyərək davamlı olaraq çalışmalıyıq bu barədə. Və bayaq da çox qəşəng şəkildə vurguladı, yəni məşq eləyərək, yəni bunun üzərində işləyərək var. Yoxsa əks halda dediyim kimi, bu sərhədlərin müəyyən olunmaması bir müddətdən sonra artır, progressləşir. Və bu zaman dediyim kimi mənəvi rifah halınıza, ailə münasibətlərinizə, sosial münasibətlərinizə düşünün ki, istər, yəni biz əgər öz sərhədlərimizi bildirmiriksə, o bizim həyati vacib bütün sferalarımıza, sosial münasibətlərimizə, akademik fəaliyyətimizdə, ailə münasibətlərimizdə, şəxsi münasibətlərimizdə və bir sıra başqa-başqa həyati vacib sferaların hər birində bizə problem yaradacaq və bu problemlərdə dediyim kimi, ilk əvvəl psixoloji olaraq bizim gözümüzə görünməyə bilər, özümüzü pis hiss edə bilərik dediyim kimi, bu gözə görünməyən sərhədlərdir deyə bunları müəyyən etmək, onları bildirmək bir balaca çətin ola bilər. Amma bir müddətdən sonra artıq bu bizə fizioloji öz təsirlərini verəndə, hansı ki pərtdə progressivləşən depressiya və yaxud da panik ataklar, istər streslə bağlı tutalım, saç və dəri tökülməsi, ağrılar və yaxud da və bir sıra başqa streslə bağlı olaraq yarana bilən fizioloji dəyişiklər özünü bir üzə verdiyi halda artıq dediyim ki, o zaman məncə daha çox istəyərik ki, daha əvvəldən sərhədlərimizi müəyyənləşdirək ki, bizi istə həm fizioloji, həm psixoloji, mənəvi olaraq bu qədər ağır hala salması, bizi bu qədər çətinliyə salması.
eynən qeyd elədiyin kimi və araşdırmalar da bunu göstərir ki, tükənmişlik sendromunun uzun müddət səyahətlərimizin ehmal edilməsi ilə çox dərindən bir əlaqəsi var. Yəni, davamlı olaraq biz başqalarına icazə verdiyimiz zaman ki, onlar bizim səyahətlərimizi aşsınlar, bu bir yerdən sonra bizə tükənmişlik sendromuna gətirir ki, bu da eynən minarəndə qeyd elədiyi kimi həm fiziki problemlərə, həm emosional problemlərə, həm akademik kariyeramızdakı, sosial münasibətlərimizdəki problemlərə gətirib çıxara bilir. Buna görə də davamlı olaraq alma-vermə tarazlığını qorumalıyıq öz həyatımızda. Yəni, qarşı tərəfdən nə qədər sayğı, sevgi, diqqət alırıqsa, o qədər nə də verməliyik. Həddindən çox verici olan və başqalarından daha az almağa meyilli olan insanlar daha əsəbi olurlar, daha üzgün olurlar, daha gərgin olurlar, tükənmiş olurlar. Həddindən çox alıcı olan və verməyən insanlar da bu zamanda daha egoist və narsistik olmağa meyilli olurlar. Hər zaman ən yaxşısı bunu tarazlıqda saxlamaqdır, belə düşünürəm ki. Bir də suallarınız var. Aha, baxaq. Məsələn, avtobusda yaxud metroda gedərkən özündən razı duruş sərgiləyən birinin mənə qarşı hər hansı hörmətsizlik edəcəyinin ssenarisini fikrimdə canlandırıb onun əsəbini yaşayıram və onun etmədiyi bu hərəkətin qarşılığında ona qarşı necə fiziki yaxud sözlü cavab verəcəyimi düşünürəm. Belə deyim, burada həqiqətən psixoloqa müraciət eləməyinizdə mən fayda görürəm. Çünki görək siz yəqin bəlkə də qorxursunuz ki, həmin anda bu insan sizə desə, siz ona həmin anda cavab verə bilməzsiniz. Ona görə də əvvəlcədən məşq eləməyə üstünlük verirsiniz. Bəlkə də problem bundan bağlıdır. Bəlkə də məhz o situasiyada sizin başqa bir şeylə assosiasiya elədiyiniz nəsə var ki, məsəl üçün bir başqasının özündən razı duruş sərgiləməyə tutalım ki, atanız ola bilər bu, yaxud da hər hansı bir başqa bir insan ola bilərsiniz həyatınızdakı. Sizə həmin situasiya o insanı xatırladır, ona görə də siz bu situasiyaya takılıb qalırsınız. Bunu ona görə də psixoloqla müəyyən eləmək lazımdır. Bu biraz spesifik bir situasiyadır. Ona görə də psixoloqa müraciət eləməyinizi tövsiyə edirəm. Başqa suallarımız var mı? Bəli, hər... Gözdə istəyirsənsə mən keçim o tərəfdən olam. Bəli, hər kəsə yanaşmanın özünün bir metodu var. Biz hər kəsə eyni cür yanaşmırıq. Hər kəsin də bizə eyni cür yanaşmasına, bizim sərhədlərimizi aşmağına icazə verməməliyik. Bizim çatdıracaqlarımız bugünlük bu qədər idi. Əgər suallarınız varsa, sualları cavablandıraq. Yoxdursa da canlı yayını yavaş-yavaş yekunlaşdıraq. Ümid edirəm ki, sizin üçün faydalı ola bildik. Amma dediyim kimi, Aynur da bayaq vurguladı, canlı yayımın müddəti qısadır və biz müəyyən bir müddət içərisində canlı yayımı məlumatlandıra bilirik sizləri belə. Ümid edirəm ki, faydalı olduq. Çox təşəkkür edirik qoşulduğunuz üçün, izlədiyiniz üçün. Hər kəsə təşəkkürlər. Təşəkkürlər. Çox sağ olun, təşəkkürlər, xoş sözləriniz üçün. Sağ olun, sevgiylə qalın.